Amma üçüncü müharibəsi üçün həmişə demişəm, bunu indi də deyirəm, bir büyük hazırlıq gedir. İnsanlar, yəni ki, iqtisadiyyat üzərində sıxılmaları, xəstəliklərin çox yayılması bunun hamısını göstəricisidir. Və indi də hal-hazırda Almaniya və başqa ölkələrində miqrantların abratını göndərməsi, həddindən artıq təzyiqləri ilə qaytarılması müşahidə edirik. Yəni hər bir ölkədə bunlar bilirsiniz necə edirlər? İnsanlar aqressiya yönləndirirlər. Gürcüstanda bu il ən çoxu il yarım 2 ilə dəyişiklik olacaq, prezident dəyişiləcək. Bunu mən elə hiss edirəm. Yəni qaçılmazdır. Türkiyədəki 3 il ərzində yenə də prezidentin dəyişilməsini hiss edirəm. Türkiyədən gedir söhbət. Rusiyada böyük miqyasda mitinqlərin ayağa qalxacağını hiss edirəm. Çünki bunu mən keçən ildə demişdim, heç nə olmayanda bu nə qədər mitinqlər Rusiyada oldu. Amma bu 2020-ci ildə Rusiya daha da qarışacaq, daha da gərgin anlar yaşayacaq. 2023-cü ilə kimi bütün belə Sovet məkan ölkələrində və ya bu kimi dövdüyü, yəni müsəlmanların ölkələrində qarşı durmalar çox olacaq. Yəni belə şeylər hiss edirəm. Çünki və hətta Xristian ölkələrində də olacaq, Avropalarda. Bunu yenə də deyirəm. Hər bir ölkələrin arasında, ölkələrdə bu dəqiqə belə bir pozisiya yaradıblar ki, yəni bir dənə balaca bir alov yaradırlar və onu sonu söndürüb saxlayırlar ki, hər anda oraya yenə yana bilər də. Yəni belə bir şeydir. Məsələn, İranda da görürsüz, Türkiyədə də görürsüz. Yəni vəziyyət o qədər ürəkaçan deyil. Sonra Rusiya Krımda görürsüz, sonra Rusiya Abxaziyanla qədər o əraziləri bilirsiz, Gürcüstandan olan əlaqələri bilirsiz. Və bu kimi hadisələr var və bizim heç beynimizə girmədiyin, düşünə bilmədiyi balaca ölkələrdə alovlar başlayacaq. Bu il əsasən də Avropa ölkələrində çox ayaqlara insanların qalxmağını və çox gərgin anları olan il olacaq. Yəni bir 2023-cü ilə qədər uje silahlar konkret çox ölkələrdə toqquşacaq, uje çox ölkələrin arasında. Bu bizə nətədir? Bu belə-belə də dini savaşa dönəcək. Dini savaşa dönəcək və başında duran dindarlar bilə-bilə buna əvvəl müsəlmanların öz içində problemlər yaradacaqlar, gərginliklər. Sonra bu birləşərək dönəcəklər, Xristian-müsəlman müharibə yönlü ölkələr qarışıb bir-birinə çox qarışmaları olacaq. 2023-24-cü ilə kimi bu dünya müharibənin belə biri var, sönüş şəklində uca atışmalar. Bir neçə tane ölkələrin içində və də daxilində atışmalar olacağını hiss edirəm. Bir də təzə büyük bir ölkədə, çox büyük bir ölkədə, hansısa dini ölkə ola bilər, İran olsun, ola bilər, Türkiyə olsun, ola bilər, hər hansı yalan deyirəm, Pakistan olsun. Büyük bir ölkədə təzədən nə tər ki, Suriyədə başladı, alovlandı, dayanmadısa, o cür ona oxşayan büyük bir dini cəyran ortaya çıxacaq və təzədən atışmalar, silahlar konuşacaq və o cür də oradan alov başlayaraq sıçranacaqlar bütün dünyanın canına bu problem və o dövlətin içində və dövlətlərin arasında problemlər yaradaraq sonra iki tərəfli dövlətlər birləşərək orada toqquşmalar baş gələcək. Sonunda, axırında biz canlı qalsaq görəcəyiniz odur ki, bu Amerika yönlü və Rus yönlülər təbii ki, toqquşacaq. Bunu masonlar üstündə duran adamların siyasəti deyil, bəlkə də prezidentlərin heç bir istəyi ona qarşı yoxdur. Bu, onlar yalandan insanlara inanması üçün belə oyunlar oynaya-oynaya baş-başa gətirəcəklər və uduzan da Rusiya olacaq. Yəni bunu açıq-açıq şəkildə deyirəm. Baxmayaraq hal-hazırda Rusiyada yaşayıram, Rusiyada oturmuşam, amma uduzan da Rusiya olacaq. Çünki Rusiya bundan əvvəlki dünya müharibəsini udubdu. İndi Rusiya uduzacaq. Çünki mən elə hiss edirəm. Baxmayaraq ki, Nostradamus vanqı Rusiya uduzacağını dedi, amma mən uduzacağını görürəm. Uduzacaq. Yəni burada Çin xalqından Amerika istifadə edib Rusiya silah
Yəni silah ötürmələr. Yəni nə qədər Rusiyanın güclü silahları ərazi çox da olsa, böyük də olsa, Rusiya bölünəcəklər. Bu təbii ki 2020-ci ilə aid deyil. Amma yavaş-yavaş ona doğru gələcək. Bu müsahibə verərkən sizə də deyirəm ki, bunu 2020-ci ilə aid etməyin. Mən opsiya olaraq son illəri hara gedib çıxacağını onu demək istəyirəm. Əsasən Türkiyədən danışıram. Türkiyə təzən qarışacaq. Türkiyə getdikcə qarışacaq, getdikcə çətinləşəcək. Yəni Erdoğanın hökuməti çox davam etməyəcəyini hiss edirəm. Çünki nə qədər çaba göstərsə də uzağı ən çoxu 2-3 iliyə gedər, ya getməyəcək. Çünki mən elə hiss edirəm. Qarabağ məsələsi elə bir böyük bir dəyişiklik bu ildə gözlənilir. Elə nə ki söhbət danışıqlar gedirsə elə də olacaq. Yenə də cəbhə xəttində bir balaca qarşı durmalıqlar və ya nələr, hər hansı sənədlərin imzalanmalar, hə, vot bugün yaxşı olacaq. Cüzü ola bilər ki, danışıqlarda hər hansı bir qol çəkmələr olsun və böyük bir, yəni savaş olmadan Azərbaycan torpaqları ala bilməyəcək. Yəni bu mən hələ istəyirəm, ancaq savaş yolundan alacaq.